Payız qış turizm mövsümü başlamaq üzrədir. Qeyd etmək lazımdır ki, pandemiyadan sonra bu sahədə dirçəliş hökm sürür. Azərbaycan isə daha çox turist qəbul etmək marağındadır. Bəs turistləri ölkəmizə cəlb etmək üçün hansı işlər görülür? Növbəti sujetimiz bu haqdadır. Yanvar-avqust ayları ərzində ölkəmizə 1 milyondan çox xarici turist gəlib. Əgər nəzərə alsaq ki, bundan əvvəlki 2 il pandemiyaya görə turizm sektorunda böhran müşahidə olunub. Hazırda bu sahə özünün dirçəliş dövrünə qədəm qoyub. Bütün bunlara baxmayaraq, hələ tam bərpadan danışmaq tezdir. Belə ki, sonuncu rəqəmlər pandemiyadan əvvəlki səviyyənin yalnız 50%-nin bərpa olunduğu deməyə əsas verir. İlin sonuna qədər biz bu rəqəmlərin 1 milyon 400 minə çatacağını gözləyirik. Payız-qış aylarında isə turizm sahəsində bütün dünya üzrə daha pasiv period hesab edildiyindən biz Avropa bazarlarında marketing və təbliğat işlərini gücləndirməyə planlaşdırırıq. Dövlükdə biz fikirləşirik ki, payız mövsümündə həyata keçirilən təbliğat marketing tədbirləri həm bu ilin qış mövsümü üçün, həm də növbəti ilin yaz-yay ayları üçün öz nəticəsini göstərəcək. Bu il qış turizmi üçün Azərbaycanın hədəfləri var. Qışda xizə həvəskarlarını Azərbaycana cəlb etmək üçün imkanlar genişdir. Hədəflər qış turizmində hal-hazırda, yəni ki, özə qış turizmə gedirik və daha çox turistlərin istəyinə uyğun olaraq xizək turizmi nəzərə tutulubdur. Bu Şahdağdır, eyni zamanda Qəbələdə Tufandağdır. Bu sahədə işlər görülür. Və düşünürəm ki, bu qış turizmi daha uğurlu olacaq. Bununla bağlı eyni zamanda xaricdən turistləri gözləyirik. Eyni zamanda da yerli turistlərdən danışa bilərik, öz vətəndaşlarımızdan. Və bununla da bağlı işlər görülür, təbliğat işləri görünür. Düşünürük ki, yaxın zamanlarda turistləri artıq orada görəcək. Qeyd edək ki, Çexiya, Almanya, İsveçrə və Avstriya kimi ölkələrdə Azərbaycanın turizm imkanlarını təbliğ edilməsi nəzərdə tutulur. Bununla ölkəmizə gələn turistlərin sayında müsbət dinamikanın təmin olunacağı proqnozlaşdırılır. Ayfər Nizaməddin qızı Sərxan Daşdəmirov, İTV Xəbər.